Bilirsiniz ki Antarktida her zaman buz örtüyüyle yani örtülüb, her zaman yani Antarktida'da, Arktika'da her zaman buz örtüyü sahesine göre yaddaşımızda kalır. Ama haberiniz olsun ki Antarktida'da deniz buzları artık 3-cü ildir ki en aşağı seviyeye inip qitə etrafında üzen buzların sahesinin 2 milyon kvadrat kilometreden aşağı düştüğü müeyyen edilip Cənub yarımkürəsində yerleşen ve Cənub qütbünü ehtiva eden Antarktida qitəsi global istiləşməyə ən çox məruz qalan ərazidir və global istiləşmə nəticəsində Antarktidanın buzlaqları əriyir və dəniz səviyyəsini yüksəldir. Yeni araşdırmalara görə Antarktidada dəniz buzlaqları ardıcıl 3-cü ildir ki, ən aşağı səviyyəyə düşüb və bu da ani kritik keçidə işarə edir. Antarktidada dəniz buzunun peyk ilə ölçülməsinə 1979-cu ildə başlanıb. Ərimə həddi 2022-ci ilə qədər nəzərə çarpacaq dərəcədə pozulmamışdı. Lakin son 3 ildə bu həddi keçib və buz kütləsi ən aşağı səviyyəyə inib. Amerika Birleşmiş Ştatları Milli Qar və Buz Məlumat Mərkəzinin yeni məlumatları təsdiqləyir ki, son 3 il qitə ətrafında üzən dəniz buzunun ərimə miqdarı ən aşağı göstərici və rekord həddədir. Hazırda o görüntüləri də görürük. Qeyd edək ki, Antarktidanın dəniz buzları hər fevral ayında qitənin yay mövsümü səbəbindən əriyirdi. Lakin bu qədər ərimə müşahidə olunmamışdı. Bilirsiniz, yəni əgər sürətli belə ərimə gedərsə, bu dünya üçün də böyük təhlükə yaradacaq. Bir tərəfdən dünya su qıtlığı ilə yəni o təhlükəni yaşayır. Digər tərəfdən də Antarktidadan belə aysberglərin, buz qatının əriməsi dünyanı qorxuya salıb. Hər halda təbiət insanlara, dünyaya əməli başlı barmaq silkələyir. Nəticə çıxardan olsa.